İmranın uşaqlıqdan hərbiyə meyilli idi. Həmişə hərbi hazırlıqları uşaq vaxtlarla televizorda verilişlərə də baxardı. Hərbi ilə maraqlanardı. Həmişə elə böyük arzusu idi ki, hərbi xidmətin başa vurandan sonra da hərbidə qalıb işləmək, vətənin xidmət eləmək. Onun uşaqlıq arzusu idi. Onu da həyata keçirdi, o arzusuna da çatdı. Şəhid olduğu günə qədər həmişə bütün ordu hissələrində, bütün hərbi hissələrdə hamısında qabaqda xidmət edib. Bir dəfə də olsun ön cəbhədə, hamısında Zəngilan, Qubadlı, Cəbrayıl istiqamətlərdə döyüşlərdə iştirak edib qəhrəmancasına. Ən sonuncu dəfədə bu Füzulinin Kürdlər kəndi işğalı zamanı orada düşmənin arxa tərəfində keçərək düşmənin iş yoldaşları bunu mənə dedi. Bir neçə dənə postun ələ keçirərək onlara böyük canlı qüvvəsinə ziyan vuraraq qəhrəmancasına şəhid oldu. Və şəhid olanda, o tapılanda onun bir dənə də olsun gülləsi qalmamışdı. Son gülləsinə qədər döyüşmüşdü. Ona nə qədər deyirdim ki, bu işdən çıx, deyirdi ki, yox, birinci mənim üçün vətəndir, torpaqdır. Deyirdim, bəs bizi fikirləşmirsən. Deyirdi, yox, birinci vətən, sonra ailə. Şəhid ailəsi olmaq fəxirdir, qürurludur. Torpaqlarını alındığına görə, bəli, o mənim üçün təsəllidir ki, əziyyəti yerdə qalmadı.